Getirin bugündən yeni bir yolla. Daha inanıram, yolda azmıram. Artıq qərarımı vermişəm dostlar. Bugündən daha mən şeir yazmıram. Çəkilib gedirəm mən öz dünyama. Əlimlə basıram mən köz dünyama. Əlvida deyirəm. Əlvida deyirəm mən söz dünyama. Bugündən daha mən şeir yazmıram. Sevənlər bəlkə də ağlayacaqlar. Qəlblərdə bir fəryad qoparacaqlar. Bəlkə də yanımda durmayacaqlar. Bugündən daha mən şeir yazmıram. Yolum doğru olub illərdən bəri. Doğruya getməyə hər vaxt hazıram. Düşmənlər doyunca sevinəcəklər. Bitsələr, bilsələr bugündən şiir yazmıram. Qələmim qırılır, sözlərim itir. Daha yazdıqlarım bir-bir silinir. Hakiməm, hakiməm, həyatım bu yolla bitir. Bitsə də daha mən şiir yazmıram.